Brendin idarə edilməsi bəlkə də qəliz səslənir, elə deyilmi? Amma əslində insanların bir brend haqqında necə düşündüyünü və hiss etdiyini formalaşdırmaqdır. Məhsul şirkət, şəxsi brend. Gəlin əsas prinsipləri və funksiyaları sadə addımlarla araşdıraq. İlk olaraq, əsas formalar. Məhsul brendingi, korporativ brending, şəxsi brending. Məhsul brendingi tək əşyanın fərqlənməsi üçündür. Korporativ, bütün şirkətin nüfuzu haqqındadır. Şəxsi brend, sizin hekayəniz və təsirinizdir. Brend idarə etməsinin əhatəsi və məqsədi nədir? Əsas məqsəd, brend dəyəri yaratmaqdır. İnsanların sizə daha çox güvənməsi, sizi xatırlaması, sizi üstün tutması. Bu həm də müsbət imic yaratmaq, vədləri yerinə yetirmək, trendlərə uyğun qalmaqdır. Necə edirsiniz? Metodlar, tədqiqat, strategiya və yaradıcılıq. Tədqiqat strategiya, yaradıcılıq, konkret bazar araşdırması, rəqib analizi, brend mövqeləndirməsi, hekayə danışmaq, auditoriyanı tanımaq, fərqliliyi anlamaq və bunu logo və sosial mediadan tutmuş hər şeydə aydın çatdırmaq. Əməliyyatlar, yalnız böyük ideyalar deyil, brend qaydalarını idarə etmək, onlayn söhbətləri izləmək, hər məzmunun dəyərləri əks etdirdiyinə əmin olmaq. Bu strategiya əməliyyatdır. Əsas prinsiplər: ardıcıllıq, orijinallıq, çeviklik, müştəri yönümlülük. Yekun, brend idarə etməsi sənət və elmdir. Etibar yaratmaq, hekayəni danışmaq, brendinizi izdihamda fərqləndirmək. Bu prinsipləri mənimsəsəniz, dəyər verilən brend yarada bilərsiniz.